Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan Onun Baxış Bucağı verilişində sizinləyik. Verilişdə ictimai, siyasi və aktual məsələlər müzakirəyə çıxarılır. Bu dəfəki qonağımız Azadlıq Partiyasının sədri Əhməd Orucudur. Biz onunla müxalifətin durumundan, ölkədəki böhranlı vəziyyətdən, həmçinin böhrandan çıxmanın nə dərəcədə mümkün olub olmayacağından danışacağıq. Xoş gəlmisiniz Əhməd bəy. Minnətdaram. Əvvəlcə soruşaq ki, ölkədəki durumuz, bu baş verənləri, vəziyyəti necə qiymətləndirirsiniz? Mənim zənnimcə ölkədə ciddi iqtisadi və siyasi bir böhran mövcuddur və bu böhranın şərtləndirən səbəblər uzun müddət həm siyasi sistemdə, həm iqtisadi sistemdə idarə etmədə buraxılan kobud səhvləri nəticəsidir. Hesab edirəm ki, hakimiyyətin bu böhrandan çıxmaq üçün atdığı addımlar adekvat deyil, uyğun deyil. Böhranın daha da dərinləşməsinə, daha da sonda idarə olunmaz bir proseslərə çevrilməsinə gətirib çıxaracaqdır. Bunu bir neçə misalla, məsəl üçün, izah edə bilərəm. Buyurun. Birincisi, böhran vəziyyətində adətən çevik hakimiyyət strukturları zərurət yaranır. Biliriz ki, Azərbaycanda hakimiyyət komandası hamısı əsasən pensiyonerlərdən ibarətdir və çoxsu heç iş yerlərinə gəlmirlər. 15 gün ərzində bir neçə toplantının televiziyaya çəkilib ortaya göstərilməsi bu imitasiyadır. İctimai rəyi aldatmağa xidmət edən bir şeydir ki, göy hökumət nəsə eləyib. Amma fakt ki, fikir verirsinizsə ki, hökumət verdiyi adımlardan dərhal geri çəkilir. Məsəl üçün, ölkəyə mal gətirilməsindən bağlı 10 min dollarlıq bir hədd müəyyənləşdirdi. Bir neçə müddət sonra bəlli oldu ki, bunu elə bilmirlər, bundan çəkirlər. Eləcə də digər addımlarda, məsəl üçün, vergi ilə bağlı sahibkarların 2 il müddətində heç bir vergi yoxlaması və s. olmasına bağlı qərar qəbul edir. Ondan dərhal sonra bunu yalnız çox xırda bir kateqoriyalara aid elədir. Eləcə digər sahələrdə mən hesab edirəm ki, heç bir struktur islahatı yoxdur. Azərbaycanda bir-birini təkrarlayan hakimiyyət strukturları bizsə kifayət qədərdir. Bugün prezident aparatından Nazirlər Kabinetinin ikisi bir-birini tamamilə təkrarlayır. Prezidentin icra aparatı nəyə lazımdır, əgər Nazirlər Kabineti varsa. Eynən də yerlərdə bələdiyyələrin icra hakimiyyətləri bir-birini təkrarlayırlar və tutaq ki, bugün icra hakimiyyətlərinin konkret funksiyası nədən ibarət heç kim bilmir. Sizcə, həmin qurumlardan birinin ixtisarı digərinin effektiv işləməsinə səbəb olacaqmı? O, asılıdır siyasi hakimiyyətdə olanların istəyindən, onun hansı kontekstdə aparılmasına açıq. İndiki hakimiyyət komandası, indiki maliyyə sistemi, maliyyə münasibətləri sistemi, indiki korrupsiya, rüşvət, indiki münasibətlər sistemi, Azərbaycanın sabahına baxış sistemi dəyişməyənə qədər heç bir islahat nəticə verməyəcək. Əksinə, bu hakimiyyətin çabalamaları vəziyyəti daha da dərinləşdirəcəkdir. Buna görə mütləq hesab edirəm ki, tamam kardinal fərqli bir yanaşmaya ehtiyac var. Məsələn, fikir verirsə, hakimiyyət indi heç bir yerdə iş yerlərinin işçilərin xisara salınmamasından bağlı bir qərar verir. Bunu Prezidentimiz də deyir ki, məsələn, mən demiş, heç kimişdən çıxarılmaz. Bu, faktiki olaraq bütün özəl şirkətlərdə, müəssisələrdə əmək haqlarının azalmasına səbəb olur. Bilirsə, manatın alıcılıq qabiliyyəti aşağı düşübdür, tutaq ki, iki dəfə. Vətəndaşların əmək haqqı da 30-40% aşağı salınır. Bu, tamamilə demək, böhranı bir insanlar 200% yox, artıq 300% hiss eləməlidir. Yəni, bir vətəndaşın dünən alıcılıq qabiliyyəti bir çörək almağa çatırdısa, bu, artıq çörəyin 3-də 1-ni almağa kifayət eləyən bir məsələdir. Bu, münasibətdə göstərir ki, mütləq ölkədə azad sahibkarların həqiqi inkişafına, azad məhkəmələrin həqiqi fəaliyyətinə, məhkəmələr olmayan yerdə heç bir sahibkar, heç bir fəaliyyət göstərə bilməz. Bu, inzibati amirlik sisteminin, yəni polis rejiminin yumşaldılmasına, son Milli Təhlükəsizlik Nazirliyinə bağlı məsələlər ortaya çıxanda gördünüz ki, sahibkarlardan 100 minlərlə pullar götürülməsi və s. məsələlər ortaya çıxdı. Eynən də, yəni, Azərbaycanın istənilən bir nazirin işdən çıxarılması, onun arxasında milyardlarla milli sərvətin talanmasını ortaya qoyur. Hansı nazir, hansı icra başçısı çıxarılırsa, bunu tonlarla qızılır, milyonlarla pulundan söhbət, evindən çıxar yalnız. Və zənnimcə bu məsələlər göstərir ki, bu hakimiyyət indiki yanaşım tərzindən,
problem həll edə bilməz, mümkün deyil. Sizcə hökumətin böhrandan çıxmaq üçün planı yoxdurmu? Heç bir planları yoxdur. Yəni, bayaq dediyim kimi də, bunların plan adına, ictimai rəyə ötürdüklərə əslində istənilən bir normal məntiqi olaraqdan başa düşür ki, vəziyyət ağırlaşdırır. Sən vəziyyətdən çıxmaq istəyirsənsə, elə deyilmi? Mütləq burada tutaq ki, əlavə gəlir gətirən bir sahələrlə bağlı müəyyən adımlar atılmalıdır. Məsəl üçün, hansı xərclər ki, sən qədər vacib deyil, onunla imtinə eləməlisən. Mən deyirəm, məsələn, paralel strukturların heç birinə, heç bir söhbət getmir. Əksinə, heç kimin ixtisara salınmamasından söhbət gedir. Yəni, iqtisadi münasibətlər sistemini korrupsiya, rüşvətxoruq elə vəziyyətə salıb ki, açıq Azərbaycanda. Azərbaycanda yəni, islahat sözünün özü bir qədər gülünc səslənir. Yəni, hamıya bəllidir ki, Azərbaycan dövlət idarələrinin böyük əksəriyyətində, bəlkə hamısında paket sistemi mövcuddur. Paket sistemi nədir? Bu deməkdir ki, qara iqtisadiyyat var ki, arxada hansısa başqa büdcədən gizlədilmiş pul var ki, o pulun hesabına, elə deyilmi, məmurlara əlavə pul verilir. Yəni, bu fakt ki, hakimiyyətin özünün bir oğurluq içində olduğu, bir ortada görsənilən başqa arxada bir qara iqtisadiyyatın olduğunun fakt ki, göstəricisidir. Bu qara iqtisadiyyat kəsilməyincəyə qədər, bu ölkədə həqiqətən məmurlar xalq qarşısında sorumlu olmayana qədər, hansı struktur niyə yaradıldığına bağlı açıq təsəvvür olmayana qədər bu məsələlərdə hansı müsbət pozisiyadan gedə bilər? Fikir verin, Milli Təhlükəsizlik Nazirliyinə görə ləğv elədilər, hansısa bir iki dənə yerinə struktur yaratdılar. Onlardan da bir kərə, yaxına deyəşdim, 230 nəfər işçi axtarırlar, yeni işçilər zədən. Bilirsiniz, bu Milli Təhlükəsizlik sahəsində elə bir sahədir ki, orada təxəssislər illərlə yetişir, aylarla yetişir. O sahəyə daxil olmaq üçün, oradakı problemləri bilmək üçün, oradakı əməliyyat sistemini bilmək üçün insanlara bəzən 10 illərlə vaxt lazım gəlir. Yəni, burada birdən-birə bir nazir hansısa müəmmə ilə çıxardıb, onun arxasında yüzlərlə, minlərlə yüksək səviyyəli mütəxəssisin, zabitin işdən çıxarılması, onun yerinə kimlər qəbul olduğu bəlli olmayan məsələlər hamısı göstərir ki, xüsusilə Azərbaycan kimi, yəni bu xüsusi xidmət orqanlarının açıq işlədiyi bir ölkədə, tutaq ki, bizə şimaldan, qərbdən, cənubdan, hansı ölkələrin nə cür münasibət bəslədiyi ortadadır. Belə bir islahatların aparılması açıq deyim, normal məntiqi olan adamlar, biraz proseslərə sistemli yanaşa bilən adamlar üçün çox acınacaqlı bir təsəvvür yaradır. Yəni, hakimiyyət əslində bu islahat adından Azərbaycanı tamamilə batırmağa doğru aparmaqdadır. Bunun görürsünüz, indi böyük borç gəzirlər, yəni vəziyyəti bir qədər örtbaq istəyirləmək üçün. Faktik olaraq Azərbaycanın öz pullarından bağlı hələ hesabat ortada yoxdur. Dövlət neft fonduna yığılan pullar haradadır? Bundan bağlı bəlli bir aydınlaşma yoxdur. Niyə müxalifət məsələn toparlanaraq, müxalifət bəyanat vermir, tələb eləmir, həmin pulları hesabatını sormur, yaxud da ölkəyə 4 milyard gələcəyi təqdirdə narahatçılıqlarını ifadə eləmir müxalifət? Niyə görünmür? Müxalifət deyəndə, mən də müxalifət partiyasının sədriyəm, mən məsələlə bağlı mövqələrimi bildirmişəm, imkanım olan bütün mətbə orqanlarda, elə deyilmi? Yəni, biz Azərbaycanın televiziyalarını bizi buraxmırlar bir, elə deyilmi? Ondan başqa müxalifət adında olan mətbuat resursları da ayrı-ayrı adamların nəzarətindədir. Yəni, biz imkanlarımız daxilində internet resurslar vasitəsilə fikirlərimizi çatdırırıq. Məsəl üçün, görürsünüz, indi Beynəlxalq Bankı ilə bağlı məsələ ortadadır, elə deyilmi? Bəlli olur ki, Beynəlxalq Bankdan 8 milyard. Yəni, Azərbaycan büdcəsinin, elə bil, bugünkü büdcənin 3-də 2-si qədər pul yoxa çıxır. Kredit adından kimə istəyiblər, veriblər. Hətta, məsəl üçün, kreditorlardan biri deyir ki, mənim adım əlavə 100 milyon dollar əfodumu teliflər, mənim bundan xəbərim yoxdur. Acaba biri, tutaq ki, 220 milyon dollar mənim adım olubdur. Fikirin, özdə bunların heç bir bəlkə sənətləşməsi də yoxdur. Açıq, heç aydın da getmir burada, nədən söhbət gedir, kim alıb, nə cür alıb, niyə alıb. Axı, Beynəlxalq Bank dövlətin bankidir, elə deyilmi? Bunun daxilində bu 8 milyardın hərəkəti bütün dövlət tərəfindən tənzimlənir, hər ay burada müəyyən hesabatlar verilir, müəyyən yoxlamalar aparılır, bu şəkildə yəni mümkündür. Yəni, görürsəniz ki, bütün bu dağıntılar dövlət rəhbəri səviyyəsində aparılır, ən yüksək səviyyədə. O adamlar səviyyəsində aparılır ki, adamların bank müdürlərinə bunu ver deyə əmr eləmək hüquqları var. Yəni, müxalifətin bu məsələlərdə mövqeyi nəqdir, ortadadır. Yəni, biz bütün bu məsələlərlə bağlı aydınlıq olmasını birinci istəyirik.
İkincisi məsələ kimlər günahkar? İstəyirsiniz yoxsa tələb eləyir? Tələb eləyir, əlbəttə ki tələb eləyirik. Həm də istəyirik də, tələb eləyəndə adam istəyir də məsələn ki, onun üçün tələb eləyir. Ancaq biz bilirik ki, indiki rejim qaldıqca artıq bunlar belə üstörtülü yalandan görək ki, kimlərinsə susturulması, kimlərinsə öldürülməsindən nəticələnən bir proseslər olacaq açıq. Məsələn, son o beynəlxalq payı ilə bağlı məsələlərdən sonra mən beynəlxalq payı indi həbsdə olan müdürlə bağlı ciddi narahatam. Onu məsələn, hesab edirəm ki, onunla bağlı hansısa ortadan götürməməyətləri ola bilər. Ona görə ki, bu adam tələb edir ki, üzləşmək istəyir. Dövlətin faktiki olaraq bu sahəyə rəhbəri ilə adamlarla bağlı ortada 8 milyardın kaybolması məsələsi var. Bu 8 milyard elə belə cibə qoyulub, çamadana yığılan qədər puldur. Bunu aparmaq üçün ən azı bir neçə qabaz lazımdır və daşısınlar, aparsınlar, belə deyil mi? Və özü də bir günə olan deyil, bu illərlə baş vermiş bir prosesdir. Əhməd bəy, sizcə müxalifət hazır ki duruma, vəziyyətə, ölkədəki şəraitə adekvat reaksiya verə bilirmi? Müxalifətin də indiki durumu prosesə adekvat deyil açığı. Bilirsiniz, bunun bir neçə obyektiv və subyektiv səbəbləri var. Hansı səbəblər? Obyektiv səbəblər məncə ondan ibarətdir ki, yəni bizim cəmiyyətin müxalifət haqqının təsəvvürü bir qədər yeksəkdir, elə deyil mi? Bu daha çox müxalifətin günahı deyil mi? Yox, müxalifətin günahı deyil. Bu, üzrəm, siyasi yetişkənliyi ilə bağlı məsələdir, elə deyil mi? Yəni, xalq yetişkin deyil. Bəli. Yəni, insanlar, məsəl üçün, mən indi bu dəqiqə deyil, haradasınız, niyə ortaya çıxmışsınız, niyə tələb eləmirsiniz və bu nə olacaq, bunun axırı? Məsələn, bizim icazəli aksiyalarımız, hansı ki, onların haqq-hüquqlarla bağlı çıxan aksiyalara, onlar özləri həmişə biganə olublar. Yəni, müxalifət deyəndə elə deyil. Amma aksiyalar gec-gec keçirilib, kifayət qədər məsafələr olub arada. Hadisə baş verən kimi dərhal keçirilməyib. Məsələn, dekabrın 21-də baş verən devalvasiyadan sonra 2 aya yaxın vaxt keçir. Müxalifət bir aksiya keçirmir. Məsəl üçün, biz haqlı tələblərlə tutaq ki, demokrasiya seçkilərlə bağlımı, ya tutaq, sosial tələblərlə bağlımı, ya Qarabağ problemlə bağlı aksiya təyin edirik, elə deyil mi, tərəfdarlarımızı dəvət edirik. Orada bəlli olur ki, tutaq ki, bizim üzvləri çox az sayda gəlir, elə deyil mi? İnsanlar, hər özü problemi var, hər bir şey var. Məyən adamlar müxalifətin aksiyasında görünməkdən belə çəkinirlər, işini etdirmək qorxusundan və yaxud hansısa yaxınlığın işini etdirmək qorxusundan və s. və yaxud eləcə acı polis şərlənməsindən qorxaraq gəlmirlər, elə deyil mi? Və ondan sonra tədricən bizim haqqımızda ətrafında ciddi elektoratı olmayan siyasi adamlar obrazı yaranır, elə deyil mi? Bu da əslində elə deyil mi? Qətiyyən elə deyil. Məsələn, sizin partiyanın neçə üzvü var? Mən onu dəqiq rəqəmlə deyə bilmərəm, ancaq bizim yetərincə üzvlərimiz var ki, hansı ki, məsəl üçün, onların böyük bir qismi tutaq ki, mən istədiyim qədər fədakarlıq eləmir və mən onu məcbur eləyə bilmərəm, elə deyil mi? Dolan, deyir ki, mən ailəmin güclə dolanım, mən partiyanın üzvüyəm. Tutaq ki, sənə də harada istəyirsənsə, heç bir təhlükəsi olmayan yerdə gəlib yanında dayana bilərəm, elə deyil mi? Partiyanın ideyasını daşıyıram, mən üzvüyəm. Ancaq tutaq ki, mən aksiyaya gedəndə qorxuram, çəkinirəm. Tutaq ki, oğlum filan üstü oxuyur, elə deyil mi? Bunu oradan dərhal polis sistemindən, hansı xəttlə saxtarıb tapırlar, hər bir adama bir təzyiq vasitəsi var açıq. Yəni, Azərbaycanda hakimiyyətin nəzarətində olmayan siyasi partiyalar çox azdır açıq deyim və onların da hər biri ciddi təqiblər altında, ciddi baskılar altındadır. Siz görürsünüz də, indi Milli Təhlükəsiz Nazirin Zadın yaxın vaxtlara qədər fəaliyyətlər nədən ibarət idi? Hakimiyyətin biznes fəaliyyətlərini, bunların Milli Marağa Uyumun fəaliyyətlərini araşdıran jurnalistlərin evinə hətta video yerləşdirməyə qədər gedirlər, elə deyil mi? Məsələn, fikir verin, son aksiyalarda rayonlardan kimlər ki, həmin rayonlardan hansısa bir hadisə olduğuna bağlı informasiya ötürdülər, həmin şəxslərin hamısını həbs ediblər. 20 gün, 25 gün onlara həbs cəzası veriblər. Yəni, bugün müxalifət partiyasının üzvü olmaq, açıq deyil mi? Məsələn, biz ortadayıq, bizi tanıyırlar deyil mi? Bizə ciddi repressiya yoxdur və o repressiya nə effekt verər, onu da hesablaya bilmirlər. Ona görə müəyyən qədər tərəddüd edirlər. Bizim adi üzvlərimizi yerlərdə dərhal olaraq istədikləri kimi o polis rejimi vasitəsindən sındıra bilirlər, sıxa bilirlər. İndiki şəraitdə müxalifətin gücü nədir? Müxalifətin fikrinin, ideyasının gücü onun arxasında duranların sayı onun nə qədər aktivliyi ilə ölçülə bilər, düzdür? Bugün cəmiyyət nə dərəcə? Bəlkə müxalifət inandıra bilmir, Əhməd bəy. O xalqı, o elektoratı inandıra bilmir. Bizim, yəni mən razıyam ki, müxalifətdə də hamı yeksins deyil. Adamlar ola bilər ki, məsələn, prosesin gedişindən öz şəxsi maraqları üçün istifadə edib və yaxud müəyyən dərəcə sınıf çəkilibdir. Adam mən şəxsən özümə götürürəm, başqalarından danışmaq deyil. Buyurun. Mən bütün 88-dən proseslərin içindəyəm. Mənə inamsızlıq nümayiş etdirilməsi heç kimə zərrəcə əsas verməmişəm. Nə fəaliyyətimlə, nə siyasi mövqeyimlə, nə ailəmlə,
nə əsl soy kökümlər. Ona görə kimsə mənim qarşımda kim olur olsun. Məsəl üçün, siz mənə inamsızlıq yaradırsınız, sözünü işlədə bilməz. Əksinə, həmişə mən görmüşəm ki, tutaq ki, insanlar belə real müstəvidə müzakirələrdən qaçırlar, qorxurlar, çəkinirlər, gedib uzaqdan nəsə bir söz deyib, məsafədən də kimisə, o da belə deyib, aralanıb çıxa bilərlər. Və mən müxalifətdə bir mən deyiləm ki, məndən də daha çox fədakar, daha çox şey itirmiş, mübarizə aparmış, məsəl üçün deputat mandatından imtina eləmiş adamlar var. Bu şəxslər ona görə bizə inamsızlıq göstərməsi üçün heç bir əsas verməmiş illər. Amma müxalifət partiyaları bir il ərzində hakimiyyətlə dialoqa getdilər. Bu da ictimaiyyət tərəfindən, elektorat tərəfindən ciddi şəkildə təpki gördü. Bəlkə elektorat bu kimi məsələlərdə, məsələlərə getdiyiniz üçün sizə artıq güvənmir. Ola yox, bilərmi? Yox, elə deyim. Mən deyim də, o təpki göstərən hissə, o prosesdə qatılmayan Axıcıyla müsabatının tərəfdarları da çıxır ortada vardı. Sizin tərəfdarlarınız razıdır? Təbii razıdırlar. Azərbaycan istənilən ağlı başında adam olsun, gəlsin, oturaq bir dəqiqə. Mən dialoqa gedilməyin, getməməkdən üstünlükləri ona min dəfə sübut edirəm. Amma hansı nəticəsi oldu həmin dialoqa? Nəticəsi olmama, bu hakimiyyətin öz sözünə sahib olunmasından bağlı olur. Biz nə deyirik? Məsələn, Axıcıyla müsabatı... Amma belə göründü ki, müxalifət sadələf idi, inandı, növbəti dəfə yenə həmin məsələ olarsa biz yenə gedəcəyik. Niyə? Yəni, dəfə-dəfə aldanmağa razısın. Aldanmaqdan ki, kim aldatdı, kim aldatdı? Hakimiyyət sözünə sahib çıxanmadı. Sahib çıxmadı. Biz əvvəlcədən deyirik, kiminin danışıq apardıqlarımızı gözəl bilirik. Elə deyilmi, bu hakimiyyət komandasını. Bəli. Və sonda gördük, seçkilər ərəfəsində də Lavrov gəldi Azərbaycandakı sistemdə, elə deyilmi? Avqust ayının sonunda yazdılar da Lavrov Azərbaycan. Gəlmişdi. Yalnız bu, parlament seçkilərlə bağlı gəlmişdi ölkəyə və gəldi burada da o danışıqların üstündən bir xətt çəkdi. Azərbaycanda milli demokratik platformadan gələn insanların öndə olduğu proseslər Rusiyanın qətiyyən maraqlarına uyğun deyil. Onlar buradakı emissarların vasitəsilə Azərbaycan proseslərə ciddi təsir edirlər. İndi bizim Azərbaycan birincisi o qədər böyük ölkə deyil ki, elə deyilmi? Özü bu super güclərin maraqlarını nəzərə almayaraq siyasət görürsün bir. İkincisi, biz müxalifət olaraq, məsəl üçün, mən təmsil olunduğum düşərgə, elə deyilmi? Yəni, bu dialoq tərəfdarları, mən isə bilmem, tamamilə doğru bir xəttdən çıxış eləmiş. Məsəl üçün, o, bizim onlardan müsabatdan Axıcıyla fərqimiz nədir? Siz mənim çıxışma qulağı asıl, deyilmi? Onların çox seçmən dediklərimi cəsarət eləmirlər danışmağa. Özünə görə ki, onların müəyyən məsələlərlə bağlı asıllıqları var kimlənsə, kimisə qarşısında öhdəlikləri var, sıra çağırırlar ki, bunu belə eləmək olmaz. Biz də həmin fikirlərdir, yalnız biz deyirik ki, bütün fikirlərlə yanaşı, biz öz hakimiyyətimizdən dil tapmaqda maraqlıyıq. Bu ölkədə, elə deyilmi? Məsələləri meydan müstəvisində, atışmalarda, dartışmalarda, dağıntılarda yox, hakimiyyətdən bir masa ətrafında oturmaqla çözməyin tərəfindəyik. Oturaq görə bizim bu söylədiklərimizə hakimiyyət nə deyir? Elə deyilmi? Onun da arqumentləri var. Hakimiyyət ama 5-ci dərəcəli, 10-cu dərəcəli adamını sizinlə görüşə göndərdi. 10-cu dərəcə adam deyil, o prezidentin siyasi məsələ köməkçisi idi. Açıqı özünü də prezidentin adından danışan şəxs kimi təqdim edirdi və Əli Həsənovun şəxsinə, açıq deyim, mənim elə bir etirazım yoxdur. O insan da açıq deyim, məsələn, bu proseslərin sivil, demokratik, normal təfəkkürü müstəvidə getməsi üçün əlindən gələni elədi. Açıq deyim. İndi onun gücü çatmadısa ona görə biz Əli Həsənovu belə hücum eləməli deyil ki, elə deyil mi? Bizim məsələyə yanaşmamızla, Axıcıyla müsabatın yanaşmasında sonra gördünüz, onlar heç bir məsələ danışmadılar. Biz dedik, yaxşı, nə təkir beləsə, elə deyil mi? Biz getmirik. Siz illərlə hakimiyyətdə tələblər qoyursunuz ortaya, düzdür. Və bu belə olmalı, belə olmalı, deklamasiyalar deyirsiniz, da bəyanatlar yazıb bir əldən ötürürsünüz. Gəlib oturub bunun təmsilçisi qarşında, düzdür. Gəl otur burada, deyin ki, mənim səndən tələbim filan, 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 filan məsələləri siz doğru yolda döyüşsünüz, səhvdir. Çəkilin gedin hakimiyyətdən, biz gəlir. Hatta mən o danışıqlar ərəfəsində Müsavat Partiyası bizlə bir birlikdə idi, Demokratik Qulların Məşvəyyət Məclisində. Onlar dedim ki, gəlin də keçin, əsas partiya demişsiniz siz, keçin prosesin önünə, elə deyilmi? Dünyanın gözü qarşısında, millətin gözü qarşısında bunların haqsız olduğunu, bunların oğru olduğunu əsaslandıra, elə deyilmi, ictimai rəydə dirilin ortaya çıxan lider partiyası. Günlərin bir gün onlar həmin, həm danışıqlarda imtinələr, həm də bizim birliyi tərk edirlər. Bizim bu məsələlərin arxasında nə durur? İllərlə yaranmış münasibətlər sistemidir. Açıqı. Azərbaycanda hələlik siyasi liderlərin böyük əksəriyyəti idarə olunandılar. Onlar özləri göründüyü kimi deyirlər. Azərbaycan hələlik siyasi proseslərin önünə yalnız milləti düşürən, heç kim nasıl olmayan siyasilər gəlmirdi. Həmişə proses olub, indinin özündə deyil olub. Məsəl üçün, biz
bir şeydir də qonşu ölkələrdə baş verən prosesləri görürük, elə deyilmi? Azərbaycana təhdidləri görürük. Ərazisinin 20% işğal altındadır. İran Azərbaycana nələr eləmək istəyir bəllidir. Rusiya nələr eləmək istəyir bəllidir. Düzdür? Ağlı başına istənilən adam fikirləşsə ki, burdakı islahatları aparmaq üçün burdakı güclər mütləq bir araya gəlməlidir hansı şəkildəsə. Dinç yolla da Azərbaycanı elə silkələmək olmaz ki, bu parça-parça olsun. Elə deyilmi? Bu təhlükə həmişə var. Ona görə mütləq oturub bir qarşılıq şəkildə güclərlə dialoqa gəlməlidir. Laf tutaq ki, bu indiki komanda hakimiyyətdə deyil. Düzdür? Bəli. Bunların milyardlarla pulu var. Elə deyilmi? Bu hakimiyyətdə minlərlə, on minlərlə adam milyonlarla pul yığıb arxasına. Yəni, bunlar istənilən vaxt Azərbaycanda istənilən qüvvəni dingillətmək üçün maliyyə buraxası qüvvələrdir. Elə deyilmi? Hətta bunlar hakimiyyətdə olmasa belə, Azərbaycanın sabahı naminə bunlardan danışıq aparmaq lazımdır, bunlarla razılaşmaq lazımdır, bunların maraqlarını nəzərə almaq lazımdır, bunları sakitləşdirmək lazımdır. İndi bunlar hakimiyyətdədir. Özdə ölkənin də bir cür, nə cür deyim, heç nəyi nəzərə almadan da özlərinin hakimiyyətdə qalmağını və pul uğurlamaqlarını əsas götürərək idarə edirlər. Bizim də bugün millət o qədər aktivdir ki, arxamızdan gəlmir ki, bu hakimiyyət işgəni araşdırmaq üçün dinç aksiyalar keçirək də. Bunlara deyək ki, məsələn, 100 minlik, 200 minlik, 1 milyonluq Bakıda aksiyalar yaransın ki, istefa çıxsın, geçsin. Yoxdur, elə deyil mi? O cəmiyyət o 20 illik prosesdən həm cəmiyyət bezifdir, həm bəyək dedim, siyasi yetkinlik yoxdur, proses getir. Belə bir vəziyyətdə alternativ nədir? Mütləq oturub tədricən islahatlar yolundan Azərbaycanı ilə dəhşət çalxalmadan prosesdə aparmağa cəhd eləməliyik. Biz bunu elədik. Ən azı bunu bir təcrübədən çıxardıq. Biz bunu eləməsəydik, elə deyilmi? Gözünüz ki, bəlkə hakimiyyət bu islahatları aparmaq sonra hamının gözü qarşısında gördük ki, biz sırf Azərbaycanın maraqları namına bu hakimiyyətlə bir bas arxasında oturduq, üç dəfə məsələləri müzakirə edirik. Hər dəfə də biz çalışdıq ki, bizim əsas tələbimiz nə idi? Bu siyasi məhbusların azad olunmalı idi, elə deyilmi? Dəfələrlə, şəxsi xahişlərimizlə, bütün o görüşlərdə bütün məhbuslar bir-bir müzakirə... Müxalifət niyə xahiş eləsin ki, niyə tələb eləmir? Tələb edirik də, tələbdən başqa şəxsin müstəvidə xahiş edirik də. Tutaq ki, məsəl üçün, adam var səhhəti imkan vermir də, bu represiyalara dözməyə, müəyyən baxan təzyiqlərə. Biz sonra deyirik ki, insanlıq var axı ortada, bunu niyə beləyiz? Məsələn, tutaq ki, digər məsələ, özgə, məsələn, biz onun nə məsələləri müzakirə edirik? Müzakirə edirik, istəyirik ki, seçki qanunla bağlı müzakirə, gördünüz? Bir il ərzində biz onun təkidlə tələb elədik bütün çıxışlarımızda. Sonda bütün... hakimiyyət dedi ki, biz hazır deyilik, istəmirik. Ay, sağ ol. Bu, yəni bu bizim tərəfimizdən, elə deyilmi, ortaya çıxarıldı ki, hakimiyyət bu məsələlərdə seçki ilə, demokratiliyi ilə bağlı danışdı, hamısı yalan imiş. Başdan elə, özləri etiraf elədi ki, biz buna hazır deyilik. Yəni, demokratik seçki ilə bağlı müzakirə aparmağa belə hazır deyilik, dedilər biz. Bugün də açıqlamalar verilər ki, bəli, biz bu xalifətlə 16 il qabaq, 15 il qabaq, elə deyilmi? Parlament seçkilərində yer bölmüş, yollara yer vermiş ki, yer alınıb, bu göstərir ki, yəni bir saxtakar bir ortada bir hakimiyyət var. Biz dialoga gedəndə məqsədimiz o deyil ki, onlar orada yasa tutaq, döyək, nəsə bir şey, düzdür, gördün mü? Biz orada milli maraqlardan çıxan şuarları, tələbləri, tezisləri ortaya qoymaq, tələb eləmək və qarşı tərəfin mövqeyini öyrənmək, ictimai rəyə çıxartmaq idi. Və bunu da yəni Azərbaycan kimi çətin vəziyyətli ölkələrdə müxalifətin dənəməməsi, bundan istifadə edilməməsi, bu yola başvurulması doğru sayılmaz. Son olaraq soruşum Əhməd bəy, Azərbaycan kimi bir ölkədə, bir cəmiyyətdə müxalifətçi olmağın nə anlamı var? Faydası var mı? Çətin sualdır açığı. Yəni mən bilirəm biz mütləq məhkəmə adamları çox nadir nüsxələrdir Azərbaycan bu sürü. Məsələn, tutaq ki, heç bir şəxsi maraq güdmədən, bir şey eləmədən bu boyda, məsələn, ömrüm 30 ilini bu məsələyə həsr edir. Mənim təfəkkürüm ondan ibarət ki, tutaq ki, böyük dövlətlər, məsəl üçün İngiltərə, dünyada imperiya nə cür qurub? Onun üçün minlərlə, on minlərlə insan qurban gedir, elə deyilmi? Dənizləri açılıblar, gəmlərdən batanlar var, gev döyüşlərdə ölənlər var, atsız ölənlər var, bir şey var. Yəni, hər hansı bir nəticə əldə eləmək istəyirsə, mütləq ona əvəzsiz nəsə bir enerji sərf olunmalıdır. Eynən də millətin indiki vəziyyətindən, tutaq ki, daha üstün vəziyyətə gətirmək üçün, millətdə həm nümunələr olmalıdır ki, bu insanlar tutaq ki, həqiqətən, məsələn, mənim ətrafımı tanıyan hamısı, mən həmişə onlara deyirəm ki, sizin övladlarınız havaqsa sizdən soruşsa ki, çox üzr istəyirəm, biraz təvazökürünüz olsa ki, hərdən belə sual olar da belə ki, bax, bunun anlamı nədir? Sən tutaq ki, ömrünü buna həsr eləyirsən, nə belə? Deyim, sizin övladınız havaqsa sizdən soruşsa ki, ay ata, ay ana, bizim millətdə də heç bir şəxsi maraq güdmədən, həqiqətən, milli maraq naminə
işlər görən, ömrünü sərf insan var mı? Deyim, siz məcbur olub o tərəflərə axırda axtarıb gətirib məni göstərmək zorunda qalacaqsınız. Ən az o nüsxə baxımından, məsələn, Azərbaycanda da belə bir insanlar var baxımından, birincisi bizim... Müxalifətçi olmaq vacibdir. Bəli, bizim müxalifətçi olmasaq, yəni bizim kimi insanların olmağa birinci vacibdir. Millətin özünə inamının formalaşması. Ham maddi maraq dalından, ham 3 manata, 5 manata satın almaq olarsa, o millətin ruhu ölmüş sayılma. O millət, millət olub, millət özünü qoruya bilməz. Bir də milli dəyərlər deyilən bir sistem var ki, millətin içində müəyyən təbəqə o sistemin müdafiəsi üçün hər şeyə hazır olmalıdır. Sizcə müxalifət o cürdürmü? Yox, hamısı yox. Ancaq millətin içində, məsələn, tutaq ki, mən özümü o düşərgədə intellektual baxımdan ömrünü o işə həsr eləmiş adamlardan hesab edirəm. Çoxdur bizim adam. Bayaq dedim, məsələn, bizdə mandatdan imtina edən adamlar var. Məsələn, bizdə müxalifətdəkilərin bilirsiniz ki, indiki rejimin baskısı altında dayanıb müxalifətçilik eləmək, açıq deyim, adi adam işi deyil. Biraz belə bir ki, adam yarım ən az olmalısan ki, bu baskılara sinə gəlsin. Məsələn, yerlərdə bizim üzvlərimiz, eləcə də tutaq ki, digər müxalif partiyasının üzvləri hamısı həqiqətən qabiliyyətli, bacarıqlı və çətin şəraitdə işləyə bilən adamlardır. Yəni, belə bir insanlar var ki, Azərbaycanda demokratik cəmiyyət üçün, insan haqları üçün, azad məhkəmələr üçün, azad bazar iqtisadiyyat üçün, Azərbaycanda arzuladığımız, qaçdığımız Avropa ölkələri səviyyəsində cəmiyyətin qurulması üçün ömrünü sərf edir. 20 ildir, 25 ildir bu insanlar nə ilə dolanır? Çox çətinliklə, mən bilirəm də bunların, çox çətinliklərlə dolanır. Məsəl üçün, günün bir qismini tutaq ki, iclaslarda, yığıncaqlarda, ideoloji işlədir. Böyük bir hissəsi, digər qismini hətta adi insanların özünə rəva bilmədiyi işlərinin ailəsini dolandırmaqla məşğuldur. Məsəl üçün, siz tanımadığınız elə siyasi liderlər var ki, onlar ailəsini dolandırmaq üçün, məsəl üçün, Azərbaycan xalqının yaxşı baxmadığı işlərlə, fiziki işlərlə məşğul görürlər. Bu işlərlə məşğul. Yəni, nəyəsə biləyəm ki, yəni biz şükür varıq, məsələn, millətin içində hamı oğur deyir, hamı quldur deyir. Mən heç kim deyə bilməz ki, Azərbaycanda haram nəsə yemişəm, bir şey. Mən təkdir edəyəm, şükür Allah, yüzlərlə, minlərlə, on minlərlə bizim tərəfdaşlarımız olubdur. Prosesin ilk illərində bunlar ortada çox idilər. Sonra bir qismi qaçdı getdi başqa ölkələrə, bir qismi repressiyalar dözmədi, biri dünyasını dəyişdi. Ancaq biz varıq, ümid edirik gənc nəsil daha vaxtsa bu proseslərdə bizdən istifadəti götürüb davam edəcək. Tamam, təşəkkür edirəm studiyamıza gəlib suallarımızı cavablandırdığınız üçün. Minnətlərəm, Röyək xanım. Allah sizdən razı olsun. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız Azadlıq Partiyasının sədri Əhməd Oruc idi. Siz müzakirə etdiyimiz məsələlərə onun baxış bucağından baxdınız. Növbəti verilişlərdə fərqli məsələlərə müxtəlif baxış bucaqları ilə tanış olmaq üçün bizi izləməyə davam edin.